Azərbaycan Respublikasının Fövqəladə Hallar Nazirliyi üzərinə düşən vəzifələrinin icrası, o cümlədən əhalinin və ərazilərin təbii və texnogen xarakterli fövqəladə hallardan qorunması istiqamətində fəaliyyətini davam etdirir. Belə ki, Fövqəladə Hallar Nazirliyinin 112 qaynar telefon xəttinə daxil olmuş zənglər əsasında Nazirliyin adiətli qurumları tərəfindən ötən sutka ərzində 106 yanğına çıxış və 14 halda köməksiz vəziyyətdə qalma faktı üzrə qəza xilasetmə əməliyyatları həyata keçir təyib görülüb. Görülmüş təcrübə və təxirəsalınmaz tədbirlər nəticəsində yanğınların operativ söndürülməsi, insanların həyatının xilas edilməsi təmin edilib. Ümumilikdə Fövqəladə Hallar Nazirliyinin qüvvələri tərəfindən ötən sutka ərzində 4-dən az yaşda olmaqla 24 nəfər xilas edilib. 3 nəfər təhlükəsiz əraziyə təxliyə edilib. Həmçinin Bakı şəhəri Xətai rayonunda bir nəfərin meydi bağlı qapı arxasında aşkar edilərək adiyyəti üzrə təhvil verildi.